Nəqliyyatda Baş Polis İdarəsi Su Nəqliyyatında Polis İdarəsində əməkdaşları isə növbəti uğurlu əməliyyat tədbir keçiriblər. Kustar üsulla, yəni gərginliyi artıran cihazla qanunsuz balıq ovu ilə məşğul olan şəxs saxlanılıb. Ekoloji cinayətlərə qarşı mübarizə tədbirləri çərçivəsində keçirilən əməliyyat nəticəsində Qazax rayonunun 1-ci Şıxlı kəndi istiqamətində Kür çayının Qarayazı Dövlət Təbiət Qoruğunun ərazisindən keçən hissəsində Axstafa rayon sakini Məmməd Yusifov brakonyerliklə məşğul olduğu üçün su nəqliyyatında polis idarəsinin Şəmkir xətt polis məntəqəsinin əməkdaşları tərəfindən tutulub. Yoxlama zamanı ondan 1 ədəd rezin qayıq, 2 ədəd avar, 1 ədəd elektrik cərəyanını artıran cihaz, 1 ədəd akkumulyator, 1 ədəd domça adlandırılan balıq ovlama vasitəsi, ümumi çəkisi 6 kiloqram olan 37 ədəd xramulya balığı və digər əşyalar götürülüb. Gücləndirilmiş iş rejimində çalışan su nəqliyyatında polis idarəsi eləcə də dənizdə olan reydlərini davam etdirir və dənizdə baş verən qanunsuz, sənədsiz, çirkli suları axıdanlar və qanunsuz körpü salanlarla mübarizə aparır. Çirkli su axıdılması faktı Bibi Heybət qəsəbəsi Zıx 2 körpüsündə qeydə alınıb və bununla bağlı su nəqliyyatında polis idarəsi tərəfindən müvafiq ölçü götürülüb. Su nəqliyyatında polis idarəsinin əməkdaşları Zıq 2 körpüsündə Bibi Heybət, Axstafa, Mingəçevir, Şəmkir və digər xidmət ərazilərdə elektrik avadanlıqları və digər ləvazimatlarla qanunsuz balıq tutan, adı qırmızı kitaba düşən quşları ovlayan şəxslərə qarşı bundan sonra da qanunla nəzərdə tutulan formada ciddi şəkildə mübarizə aparacaqlar.